bir oldu ki, başım kaldı dağa benzer. Bu sözlerde rahmetli azaklı müşahidem dubara.
Azaklıdır mənim adım, zəhər olur ağız dadı, əl ayağım şah qanadı, şahda vurur, bana bende. Bəli, mənim əzizlərim, söhbətimiz o yerdə qaldı ki, ərz elədik, çeşişçi getirib, gözdə üç nəfər adamdı, bir qadın, bir də bir qocaman, uca heykəlli əmni sürəkli bir kişi, səslənirsiniz, kim olasınız? Çoroğlu dedi, bəli gəl, yaxınlaşıb, dedi, sən kimsən? Dedi, mən keşikliyəm. Dedi, hə, elə səni gözətirdim, yaxı gəlirsən, bax, bunlar oğludurlar, bu xəzanəni yarıblar, mən tutmuşam, bu səs, bu da oğrular, indi neyinirsən, seyirə. Keşikçi çox sad olub, istədi bir qədi, çoroğluya anam versin, çoroğlu anam qəbul edəyən deyil. Dedi, bala, mən anam lazım deyil mənə. Çox çox olasa, çeşikliyib oğruları alıb, aparıb qalıb zindana, qorub xəbər yetirdi paşaya. Paşa sağ olsun, belə bir adamdı, amma deyirdi, mən Çoroğluyam, bizə bu xidməti edir. Bəs o nə oldu, necə oldu, niyə onu gətirmədi? Vallahi elə bunları mənə təbir vermək, özünə qayıtlayıb. Dəstur verib paşa, şəhərin harasındasa, Çoroğluyla nicarı qorub qabın gətir. Şəhərə cəhətlər, söz kullanmasın, Çoroğlu ilə nicarı, hamı bunlar gətirər paşanın yanına. Paşa Çoroğlunu göydə axtarır, yerdə əlməmişir. Çoroğluya ne yer düşən dedi, ən ikisi əyləşib ricamla Çoroğlu, yemək içməkdən sonra üzüm tutdu Çoroğluya. Dedi, hə Çoroğlu, çox xoş gəlmişsən, bilmirəm bilirsən niyə yox. Biz səni göydə axtarıq, yerdə əlməcə düşünsən. Amma sən yaxşılıq eləmişsən ki, sənin bu yaxşılığın sayəsində nə qədər azlıq vardır sənin üçün, hamısın mən onu. Bəs sən Çoroğlu olasan, belə xidmət edəyəsən, sən olmasaydın, mənim xəzanəni yarmaqalısın. İndi isə belədir, daha sən də qocalmışsan, elə qal burda, mənim yanımda, Çoroğlu dedi, yox. Mən burada qalan gətirə bilmərəm. Dəstur verdi, Çoroğluya anam verir. Çoroğlu dedi, kişi, mən anam sahib edəyirəm. Və sən nə istəyirsən? İstəyirsən nə deyəsən? Dedi, qulağa deyim ya. Çoroğlunun istəyir dərdə gəlir. İran gəraylısından, çoraq nə deyir? Tərəfindən mən əl edim şişlə olandı.
Kendi belde eli olan, düşsün Çoroğlu menem ben. Başımda minderli olan, düşsün Çoroğlu menem ben. Paşa dedi, Çoroğlu, ben demirəm ki sen Çoroğlu deysen. Ancak yüreğim istir burada kalasın, dedi kulağa. Çekeldi aman, indi yarık etti çaman, düşsün Çoroğlu menem ben. Paşa yine dedi, ay Çoroğlu senin Çoroğlu'nu biz damlırız, ancak ulaymışsı burada kalasın, dedi kulağa. Paşa da, amma dubarası nəzir deyil, paşa çoşlu ilə ərz eləyim sağ olasın.
Dostluk kuran, düşsün Çoroğlu mənəm mən. Çoroğlu deyir, hamılar qulaq asır, amma axır bəndir. Eyvazından ayrı düşen, garip yerde bu geldi düşen, düşsün Çoroğlu mənəm. Söz tamam olup, paşa dubara dedi, ay Çoroğlu, evvelce dedim ki, ne mənə acılıq varsa senin barında mənim yüreğimdə hamısı çıxdı. Sənin de Çoroğlunu keçibdi. İndən belə çoruluq eləyəməzsən, qocalmışsan, elə bu qocalıq hamısın var da, narahat olma. Ancaq qal mənim yanımda, mənim bilicim. Çoruluq qəbul eləmədi,
her ne kadar iltimas edipler, dedi ben burada kalan deyirem, çanlı belsiz benim bağrım kanadım. Kalkıp ayağa, paşa gördü yok, Çoroğlu gelecekti. Destur verip iki tane at çektiler, atları yaharlayıp yaharlayıplar, birin Çoroğlu minip, birin nicam. Bunlar yola düşmakta, paşanın geldi bulandı, dedi eydadı bidat, bura bak, neçə illerdi, Çoroğlunu göylerde havalarda aktarırsan, indi özü öz ayağıyla gelip, senin evine, bas bunu hara bıraktın dedi. Niye sen bu işi gördün? Bir de bu fırsat ala düşmez. Çokları telaş edildi Çoroğlunu tutsun, tutabilmirdi. Sen niye sabı iştibah eyledin? Böyle olan da koşunun göğüncü aldı. Dedi burada olanı tanıdın ki kim idi? Dedi bəli Çoroğluydu. Dedi o yanındaşı da nikah idi hanımısı. Dedi bəli onu da tanıdım. Dedi 5-6 nəfər atlı kötü. Tühahlanın. Çoroğlunun dalısından gedin. Çoroğlunu tutun özünü öldürün. Nicarı da getirin mənim sana. Bunlar baş üstə deyip çıxdı eşiğe dəstur verdi. 5-6 nəfər atlanıb, tühahlanıb yola düşdülər. Kəsmə yoluna gəlib Çoroğlunun diğerler sabah çeşmezde kabağın çeşmezde. Çoroğlu gördü, başın dalısından bir tühe sallandı. Ara dayan. Çoroğlu durup Nicar'dan yüreğine. Çoroğlu seslendi. Ay baba, siz kim olasınız? Ne istiyorsunuz bize? Dedi biz hiç ne? Senin canını almak istiyoruz. Ah niye? Ben kime ne inancam? Dedi ha, paşanın emri. Senin gerek canını alalım. Seni öldürmeye çalış. Ah ne için? Kim bu dersleri verir? Dedi ki, sorabilirsen ki, soyun benim bu tökülen, attan düşün. İşare ne? Çoroğlu Nicar'a da, özü de attan düşün. Dedi ay bala, benim bir sazımdan suvay, hiç yayın yoktu. Gelin bu sazı da verim size. Paltalarımı istiyorsunuz, laktalarmışım. Boşun böyü dersi verip, aklılar yeridi babağa. Çoroğlunun kollarını bağlayıp, kendilerine mühkem, Nicar da hasretiyle bakıyor. Öz özüne dedi, göresen bu iş necə olmalıdır? Çoroğlu bu sabrın sahibi değil. Ah ne olacaksınız? Bir işare verdi Çoroğlu'ya. Çoroğlu danış, dinle. Ah benim bağım çatladı. Ve hani senin önerin? Çoroğlu yavaş sana işare ile dedi. Nica, özüme kol vermişim. İnnem dedi, ben Çoroğlu eləmiyem. Nica çok narahan dolu, perişan halda, kaşlar satılır, piyana gözler dolu, ulu kimi hayharaydadır ki, elə ağlamaya meşgul olsun. Ancak Çoroğlu'nun kolları bağlı, koşun, böyle dersin verdi, dayanmayın, Çoroğlu'nu aparın, öldürün, Nicarı da götürək edin. Ancak Nicar özünü attı Çoroğlu'nun ayağına. Dedim, ben bu işe kabul edeyim deyilem. Çoroğlu'nu öldürürse, beni de öldürür. Ya ki aparırsınız, hara, beni de onunla aparır. Ancak koşun ehli, dedi, yok. Bu dəsturdur bize, paşanın dəsturudur. Gerek Çoroğlu ölsün, seni de aparır. Böyle olanda Çoroğlu dedi, bəs indi ki o cürdür. Kulak asın, benim bir şeyime demelim var, deyim, ondan sonra ediyor. İndi isə nə deyəcək? Çincin avarda. Ərz eləyəcəm, siz sağ olasınız.